İşğalçı ordunun əskəri yaxınlığında baş verən partlayışdan qorxuya düşüb özünü ölüyə vurub. Drondan çəkilən görüntülər Telegram kanallarında yayılıb. Kadrlardan görünür ki, Rus əskəri partlayışın səsindən qorxub və pilotsuz uçuş aparatının hədəfinə çevrilməmək üçün yeri uzanaraq özünü ölüyə vurub. Bir qədər sonra isə ayağa qalxaraq qaçıb. Sözü gedən görüntüləri təqdim edirik. Oh,